Salam, aziz konaklar. Hoş gördük sizi. Akşamınız hayır, mehriban, istekli tamaşaçılarımız. Yeni il mavi ışığında sizinle görüşmeye ürekten şadık. Şimdi biz sizinle illerin görüş limanında dayanmış. Kalbimizde sevinç, heyecan, gurur dalgası. Şimdi biz sizinle her günü zeferle, hünerle dolu, yolu uğurlar yolu. Unutulmaz, mağrur, 1974. yılı. Şanlı beşirliğimizin 4. elini yola salacağız. Yükseliş tarihimize, talihimize kızıl şefeklerle yazılan. İllerin kervanında öz adı şöhretiyle mühteşem abide kimi ucalan 1974. il. Sınaklardan, imtihanlardan galip çıkan kahraman kimi bizden ayrılır. Arzu, arzuya kavuşur il ile. Nergiz Raiheli,
Və növşətirli bu qış axşamında elə bil ki, nəğməli bahar bizə qonaq gəlir. Bu baharın, bu sevincin, bu nəğmələrin nəğaratı sizsiniz. Günəş ürəkli, günəş diləkli insanlar. Əziz dostlar, gördüyünüz kimi studiyamızın qonaqları çoxdur. Gəlin mavi dalğalarda sizinlə görüşə gəlmiş hörmətli qonaqlarımızı, 5 illiyin əmək sərbəçlərini, qəhrəman fəhlə sinifinin nümayəndələrini, Azərbaycan kəndinin hünərvər əməkçilərini, qardaş ellərin xoş arzularını, dost ellərin ürək sözlərini, nəğmələrini bizə Ərməğan gətirən dostlarımızı, şirin sözlü, söhbətli, nəğməli qonaqlarımızı, ədəbiyyat və incəsənət xadimlərimizi ürəkdən alqışlayaq və deyək, xoş gəlmisiniz, təzə iliniz mübarək. Ən şirin sözlər bayrama gəlir Fərəhli gözlər, gülümsər üzlər Ən şirin sözlər bayrama gəlir Sevgilim al gelir, bu akşam çarşan Gər gücü yerinə, gözümdə bəkə Bir alak kəməli bayramda qoysun Qoyumuz elləri bayram olsun Dövləti varı, göllərim varı, kamanın tarı, bayrama gəlir. Dövləti varı, köllərim varı, kamanın tarı, bayrama gəlir. Sevgili al gelir, ulaşan tarzən, gəl gücü yerinə, gözümdə bəzər. Bir alay kələri, bayramda qoysun, toyumuz ellərin bayramı olsun. Al gir eller, nəğməli dinlər, hünərli əllər bayrama gəlir. Al gir eller, nəğməli dinlər, hünərli əllər bayrama gəlir. Sevgilin al gelir, bu akşam çarşan, gəl gücü yerinə, gözümdə bəkər. Bir alak kəməli bayramda qoysun, toyumuz elləri bayramı olsun. Belə, məclisimiz gecəyə dək davam edəcək. Deyirəm, bəlkə qonaqlardan çay içmək istəyən olar. Nə olar, samovarımız hazır, qaynatmışam. Çayınqidəki pür rəngi dəmləmişəm özüm. Bunu görürəm, bunu bilirəm, ancaq... Nə ancaq? Aa, deyirsə məclisimizin axsaqqalı çatışmır. Məncə bu pis olmaz. Hə, neynək? Onda gəl bir dənə məclisimizi axsaqqal seçək. Hə? Seçək, amma kimi? Kimi istəyirsən sən? Deyirəm, bəlkə elə hörmətli sənətkarımız İsmail Osmanlıdan xayiş edir. Haa, nə olar, əla. İsmail mədəm, xayiş edirik bugünkü məclisimizdə çay işinə, çay məsələsinə rəhbərliyi öz öhdəmizə götürəsiniz. Yəni, deyirsən ki, çayxananın müdürlüyünü alım əlimə? Əgər mümkünsə. Haa, nə olar, nə olar, heyf yoxdur. Belə şən gecədə bugün hörmətli qonaqlara xidmət eləmək özü də bir şərəfli işdir. Ancaq bizcə şərtdir. Buyurun. Belə Əldən qıvraq, dildən iti, cavan, özdə mərfətli belə bir köməkçim olsun, yoxsa bu boyda məclisi tək başına yola verə bilmərəm. Buyurun, qonaqlarımız arasından istədiyiniz köməkçini seçə bilərsiniz. Mən özüm də köməkçi ola bilərdim. Yo, yo, sən ki, çox deyin, indi baxa görək təbii ki, 50 yaşlı xarın tapınır xinə. Öyle, o kim yox? Olar, olar, gəl görürüm. Sizin dediyiniz adam mən, icazə versəniz, Sizin belə muaviniz olan. Yox, mavin yox. Elə köməkçim olsan bəsindir. Mavin olsan gözün elə müdürün işində olacaq. Onda elə köməkçi götürün məni özünüzə. Bugünkü köməkçi sabahki mavin deməkdir. Gözümə dönüm, iştahın azdayla.
Deyin. Gözüme tanış gelirse ne? Deyin bir bakım sana. Ne? Ha deyin. Ha Leningrad'ın Petrovsk pasajında bir karanfili 2 manata mene sırıyan sen de öyleyin. Ben hiç Leningrad'ı görmemişim. Aşk olsun bir şok. Hadi sen gözüme tanış gelirsen. Taptım. Moskva'nın Çeryomuşku pazarında 300 bir tek bezerini bir dert edeyim. 50 kapıya hırdı elemedim bala. İsmail dayı, siz yesen yine de adamlara Elgulu evlendideki Halil dayının gözüyle bakın. Halil dayı namuslu adamdı, oyna işin olmasın. Oyna benim, ehli peymanım var. Sen özünden danış. Bakın ben Moskva'nın da yüzünü görmemişim. Bak, şimdi diyeceksen ki Murmanlısk'ta Gölçay narına satmırdı. Hayır, satmamışım. Ebesmezse, oradasa görmüşem akı. Haradansa tanış yersin gözüme akı. Ha? Harun olmuşsan, harun ilişkiler. Olsa olsa ince senet üstünde. Ya da ki sizin tiyatroda. Belki de hele burada. Televizyon stüdyosunda. Orada ne satırdın? Bu. Vallahi rolde olmuş ama. Rolde hayatta yok. Diyelim orada ne satırdın akı? İn üste girmek size kömekçi olmadan kat kat asanıymış İsmail dayı. Vallahi oradaysa adama bu kadar soru sual eylemirler. Haa görmüşsen talebesin. Talebe olmağına talebeyim. Ancak kararınızı bilmek istiyorum. Beni muavin götürmeli olduz ya. Yok görürüm dilden itirsen. İndi ellerimi becidliğine de orada bakarım. Ama incime ha. Yok, ben niye incirem İsmail dayı? Hele veyahut gelende avtobusda böyle bir söhbe de içtim. Neden? Kabağımda 2 bığır burma genç oturmuştu. Söhbetlerinden böyle çıktı ki televizyonda bu yakınlarda onlara yamanca toy tuturlar. Vay acemi gibiler. Kanları da bəhkarıydı. Birinin başında tabaka boyda bir şapka var idi. O şapkası da deyirdi ki ala sen ölesen kapılar bağlanır yüzümüze. Ha heç bir yandan kapı bazı koymayıblar. O birisi papaksız o papaklıya dedi ki dur gedeyi tikintide zatla bir yerde çakçuk eyleyen gözünüz için. Şimdi ne diyeyim böyle gençlere, ben ne diyeyim ya? Hala bu kadar fabrik, zavod, savkoz, kavkoz, idareler. Hala üreyen sanatı iş isteyip genişliğin dayı balam. O kadar iş var ki. Hala ben bu radyoda günde ilan edilir ki filan idareye filan işi, filan mersiye filan işi. Babam o ne işitmin de? Ya uzağa neye geçtin? Bak hele bizim bu meclisimizde oturan bu kahramanlara bakın ibret alsınlar da. Adam fəxr eləyir. Ara bunlar kimi hüner göstersinler, biz de fəxr elə deyək ki, sağ olun balalar. Yoksa bu ne de? O şehir senin, bu şehir benim, o bazar senin, bu bazar benim. Gül satan kim, nar satan kim, fındık satan kim, ha bu ne de? Böyle de şey olar. Uzak şehirlerin pazarlarında bilelerini görende adam hecalet çekti. İsmail dayı, koy hecaleti de onların özleri çeksinler. Koyolar yakışı bilsinler ki bala, böyle işlerin ahırı yoktur. Değil zararın yarısından kayıtmak öyle o da bir hünerdir. Her şey alın teriyle içtiğin, zahmet çekin, pul kazanın, cemiyete de hayır. Ailen de baksın fakir eylesin, biz de bakalım fakir eyleye. Böyle dön. Buraya bak, ağzımız söhbete karıştı, cemaat bizi gözleyir. Oğlum, keş. Geç piştaklarını da anlat. Halatını giy, işe başa göre. Oldu. Oldu İsmail abi. Siz görün de neyin işte. Hah. Evet, gel. Kimin ağrıyır canı? Oysa isim mercanı. Sonra içersen. Kimin ağrıyır canı? Oysa isim mercanı. Etirli sen darılsan. Etirli. Etirli sen darılsan. Çay. Armudu istekan da çay. Yüreğimiz yanan da çay. Etirli sen darımsan çay. Etirli sen darımsan çay. İndi biz 9. Beşiliğin sallanmasına zefer sayfaları yazan emek bahadırlarının arasındayız. Onlar şanlı fəhlə sinifinin ən qabaqcıl nümayəndələridir. Respublikamızın müxtəlif sənaye müəssisələrində, nəqliyyat sahələrində çalışan bu fədakarlar, ümumxalq sosializm yarışına qoşularaq gözəl bir təşəbbüs irəli sürmüşlər. Bir beşillikdə 2 beşillik planı yerinə yetirmək. Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsi bu nəcib təşəbbüsü bəyənmiş və onun Respublikamızın bütün sənaye müəssisələrində geniş yayılmasını məsləhət görmüşdür.
Leonid İliç Brejnev yoldaş, zamanını qabaqlayan belə fədakar insanları, kommunist əməyə zərbəçilərini, bizim əminamanlıq dövrünün qvardiyası və Sovet xalqının qızıl fondu adlandırmışdır. Müəyyən edici ilin planını vaxtından əvvəl yerinə yetirilmiş sənaye işçilərimizin bayraqdarları ilə tanış olun. Azərbaycan Komsomolunun 50 illik adına Bakı Elektrik Maşın Qarma Zavodunun briqadiri, sosialist əməyə qəhrəmanı Ömər Ağayev. Lenin adına Şəki İpək Kombinatının toxucusu Əmanət Abbasova. Leytenant Şmit adına Bakı Maşın Qarma Zavodunun tokarı Aleksandr Kaçitkov. Bakı Dəniz Limanı Kompleks Briqadasının briqadiri Bufo Kazımov. Azərbaycan Komünist Partiyasının 40 illiyi adına Bakı Şin Zavodunun yığıcısı Qaryağdı Mirzəyev. 26 Bakı Komissarı adına Qarabağ İpək Kombinatının toxucusu Saida Orbelyan. Məşədə Əzizbəyev adına Sumqayıt Xlor Məhsulları Zavodunun aparatçısı Əli Safa Səfərov. Bakı Fəhləsi Maşın Qarma Zavodunun tokarı Rauf Şahbazov. İcazənizlə bizim fəxrimiz olan bu qəhrəmanların yeni ilini onların şərəfinə yazılmış yeni mahnı ilə təbrik edək. Bizim əlim, bu çox böyük bir gözəl hədiyyə olar. 9 Bahadur. Bu mahnını Respublikanın Komsomolun mükafatı laureatı bəstəkar Emin Sabitoğlu bəstələmişdir. Sözləri Gəray Fəzlinindir. Gətir
gelin arzusunu getir bollan. Baharlı illere, barlı illere, gelin arzusunu getir bollan. Baharlı illere, barlı illere. Zamanın sürati sizdedir bu gün. Adınız nefmede, sözdedir bu gün. Arzunuz, andınız, özgedir bu gün. Nurlu illere, nurlu illere. Güneni zeferle ötürüp onlar. Sabahtan hoş haber getirip onlar. Zeferle ötür bollar, sabahtan hoş haber getir bollar. Elin arzusunu getir bollar, baharlı illere, barlı illere. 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 Sağ olun, hamınıza minnettarım. Biz Respublikamızın son illerde kazandığı nailiyyətlərdən fəxr edirik. Bu yüksəlişə partiyamızın və hökumətimizin gündəlik qayğısı sayəsində nail olmuşdur. Sənaye işçilərimizin əmək qələbələri bizim üçün də gülər üzlüdür. Bu qələbənin bizim də payımız vardır. Mən bütün dostlarım adından, bütün yoldaşlarım adından söz verirəm ki, təzə ildə daha yaxşı işləyəcək, verdiyimiz sözün üstündə duraraq, bir beşillikdə iki beşilliyi yerinə yetirməyə söz veririk. İnanıram ki, bu sözə biz əməl edəcəyik. Bəs bu uşaq harada qaldı? Ay balam, cəmaata çay vermək lazımdır axı. Kimi deyirsiniz, Mayməli? Ha, bizim o Arifi də, mənim köməkçimi. Hə, gələdə indi darıxmayın. O da damıq. Buyurun. Aa, o şaqqala vermiş. Aa, bu nə qiyafətdir, bu nədir? İsmail dayı, yoxsa xoşuma gəlmirəm. Ay, xoşuma gəlirsən, ey, laf qiyamətsən. Bəs sən bəyəcə mənim köməkçimi deyirsən. Həmişə köməkçi ola bilmərəm ki. Aşına deyərsən, gözündə vəzifədarlıq var, ha? Neyiniyim, keçir də. Hə? Yaxşı, onda gəl elə bu təzi ilə axşamında bu çayxana müdürlüyünü verim sənə. Elə bu saat? Elə bu saat. Çayxana müdürü keçmək, yəni belə asan işləyir. Ola, asan da onun indi nə var ki burada? İsmail dayı, mənim bir dostum var. Dəli divanəsidir bu iş. Yavaş. Laf, məcnundur desəm inanın. Oy, oğlan, eşqə bir bax, ha? Cibində dəmdəskəhli diplom, rayona təyinat veriblər, sıbıxıb çıxıb aradan. O gözümə, gözümə. Kömür meydanında bir samavara aşıq olur. 5-6 ay işləyib, qulağını yaxşıca vurublar. Əcəb eləyiblər. Oradan da gedib hansıza kebabxanaya. Bir az işləyəndən sonra yerindən dəbərdiblər. Oy, İndi 6 aydır ki, bir samavar eşqiyinə məcnun kimi gəldi. Özü də oxuyur. İstəkana qən salmışam, samavara o salmışam.
Yarım gidip tek kalmışım. Ne azizi samavarım. Hara gitti samavarım. Öyle deyir ki, icazı verirler sahil bağında. O tek söğüdün altında bir samavar koyum özüm için. Bala bala kaynadım. Sonrasıyla işler yoktu. Şollar suyunu ki hakkı sabah vuran yoktu. Yaşım, Arif. Bir de lalın dilini ana bilir, anası bilir. Ben şimdi doğrudan simavar okuyayım. Ancak akımı o kadar okuyayım çalandan şimdi bizim simavarın hiç sesi çıkmıyor. Bizim simavar tevazukarlık eliyiz. Eğer biz de çayın kıymetini 50 kefeye kaldırsak, simavarımız hem okuyar hem de rest ediyor. Sağla, körledin bana, körledin. Niye? Geç oğlansın, ben seni ağrı başlatan biliyorum. Sen ne dersin he? Konaklara da çay satma ulan, adama ne diyenler? Konak olan da ne olur, bu laf yakışır. Büyüm buradalar, sabah orada, seni danışmam. Yakışır, sağ ol ha. Bu çay söhbetinin balansını bağladık, kurtardık. Biz bizim samavar seygah okumaz. Yok, hadi gün kimi okuyanlarımız oturup burada. Koyalar okusunlar da. İsmail dayı, belki hele. Mıs mıs deyince bir defa Mustafa de gördüm ne demeyiz işte bala. İsmail dayı, belki sen geleyim benim o dostuma gelsin. Bu yeni il akşamında bala bala kaynatsın bizim samavara özü için. Yok, gelmesin de okumasın da. Bizim samavar okuyan samavarlardan değil. Haş elerik mükennilerden, onlar okusunlar. Bu samavarın seker meselesini bir defelik yardımımızdan çıkararak kurtardı. Ben şurada ne diyeyim İsmail dayı? O böyle ha. İsmail dayının köylüne bir seyyah düşür. Laf Arif'ten haşileri yok ya. Hadi bu olmaz ki, gene başladı. Ay oğlum Arif çay paylasın, sadece okusun. Bu ne ya, bu ne oldu bu akşam ben, ne işe düşüyorum? Ay canım, ses olan da okumak istiyor, olmayan da okumak istiyor. Şiir yazmaya bacaran da yazdı, bacarmayan da yazıyor. Abalım istedadı olan da değil, ben aktörüm, ben rejitörüm. İstedadı olmayan da, böyle de zulm olur. Ede ona göre bizi keyfiyet üstünde danlayırlar da. Düz değiller de. İsmail Bey'im. Ben bu Arif'i demirəm. Opera ve balet teatrının salisi var ya Arif Babayev'e onu deyirəm. Bu başka mesele bu. İsmail Bey. Ancak benim de bir balaca okumağım var ha. İcazı versen seygah ne? Laf çağırgah edərəngah okuyarım. Seygah, çağırgah, sen koreyin değil bala. Ancak buradaki müğannilerin hansı kim isterseniz okuyabilirim. Hadi yakın, bir kağız de, sonra keş çayımı paylaş. De gelsin. Bülbüller nağmesiyle, onların gür sesiyle. Bülbüller nağmesiyle, onların cahcahasıyla. Deyir, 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 ayrılma menden. Deyir, ayrılma menden. Köşkler oldu. Köşkler oldu. Eşitmeyen hoş anlar. Sağ ol, elbette. Yoksa hoşunuza gelmez. Arif bala, mesel var diyenler ki, başmağını giyebilirsen, ancak yerişimi yeriyebilmezsen. Sen başmağını yırtık, yeriyebilmişsin bala. Sağ ol. Bravo, buraya. O stolun dağında oturuyorum, o kızı görürsen. Nisa Qasımova. Kim? Nisa Qasımova. Nisa Qasımova. Bayağı meşgileyen de görmüşüm. Kıyamet! Burayı deniyorum. Kızım Nisa, bir maharetini göster, bir cavan oğlanı görsün. Memnuniyetle, İsmail Bey'le. Ne okuyorsun şimdi? Yüreğin hansı mahnı, isteyip de gelsin. Onda Emin Sabitoğlu'nun ne güzeldir Azerbaycan mahnısı okumak deyirəm. Laf yok. Mahnının sözleri İbrahim Kəbirlinindir. De gelsin. Kara gitsen göz sevindir, kör
Azer